Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dumanda azaraq Ermənistana keçən və ermənilər tərəfindən işgəncələrə məruz qalan əsgər Hüseyin Axundov Zəngəzur mis molibdin kombinantının mühafizəsinin qətlində ittiham olunur. Oxu24.com Axar Azay istinadən xəbər verir ki, ermənilər iddia edirlər ki, qətlə yetirilən mühafizəçi Hayrapid Milkistiyan telefonu Azərbaycanlı əsgərin cibində tapılıb. Daha sonra əsgərimizə qətli törətdiyi itiraf etdirilir. Ermənistanın məqsədi əsgər Hüseyin Axundovu qətl ittihamı ilə həbs etmək. Müharibədən sonra Qarabağda saxlanılan və Bakıda həbsdə olan ermənilərlə dəyişdirməkdir.